Salam dəyərli izləyicilər, Çınar TV-nin efirindən hər birinizi xoş gördük. Bildiyiniz kimi dəyərli izləyicilər, Çınar TV kanalı 4 ilə yaxındır ki, işləyir. Bizi YouTube-da, TikTok-da və Instagram-da izləyə bilərsiniz və sizlərə onu bildirmək istəyirəm ki, Çınar TV TikTok kanalında çox təəssüf ki, bloklanır və kanalımız bloklandı, yayımdan dayandırıldı və yenidən bir də açmışıq Çınar TV kanalını TikTok hesabımızda və sizdən çox xahiş edirəm ki, bizi TikTok kanalımızda bizi dəstək olun, bizi takip edin, bəyənin. Ancaq onu deyə bilərəm ki, biz həmişə davam edirik. YouTube'da və Instagram'da bizim kanalımız və TikTok'da bizim kanalımız davam edir, işləyir. Hər zaman da Çınar TV sizin kanalınız olacaqdır və yeni uğurlarımızla sizlərin görüşünüzə gələcəyik. Bizi izləməyə davam edin, bizim kanala takip edin, abunə olun, dəstək olun və Çınar TV kanalına qoşulmaq üçün də bizim WhatsApp qruplarımıza yaza bilərsiniz. Sağ olun.